Hadisə rayonun Sabirabad kəndində baş verib. Məlum olub ki, meyit Cəlilabad rayonunun Sabirabad kənd sakini 46 yaşlı Əliyeva Xalidəyə məxsusdur. Araşdırmalar nəticəsində mərhumun cəsədi bugün səhər saatlarında hüquq mühafizə orqanları tərəfindən aşkar olunub. Meyit müayinə olunduqdan sonra adiyyatı üzrə təhvil verilib. Kənd sakinlərinin sözlərinə görə mərhum Xalidə Əliyevanın son günlər bir yerdə yaşadığı qardaşı və qardaşı arvadı ilə mülk üstündə mübahisələri olub. Bununla bağlı mərhum polisə şikayət ərizəsi ilə də müraciət edib. 15 saat sonra uşağı məktəbə yola salıb bacım. Onunla gəlib evə. Uşaq məktəbdən qayıdıb görməyib bacımı. Görməyib anasını evdə. Gəlin istəmiz, dədə yolunda ona ev tikilsin. Burada yaşamasın. İstəyir ki, çıxsın, geçsin. Cəlilabad rayon prokurorluğu hadisə ilə bağlı açıqlama verib. Açıqlamada qeyd olunub ki, noyabrın 16-sında Cəlilabad rayon polis şöbəsinə Xalidə Əliyevanın itkin düşməsi ilə bağlı daxil olmuş müraciət əsasında aparılmış istintaq əməliyyat tədbiri ilə sonuncunun qəsdən öldürülməsi müəyyən olunub. Faktla bağlı Cəlilabad rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. İstintaqla zərər çəkmişin qardaşı Famil Əliyevin şəxsi münasibətlər zəminində yaranmış mübahisə zamanı Xalidə Əliyevanı ağac parçası ilə vurub qəsdən öldürməsinə, daha sonra meyitin rayonun Uzuntəpə kəndi ərazisində basdırılmasına əsaslı şübhələr müəyyən olunub. Famil Əliyev şübhəli şəxs qismində saxlanılarkən dindirilib və göstərdiyi yerdə meyit çıxarılaraq müayinəyə təqdim olunub. İş üzrə istintaq davam edir. İlqar Mustafayev, Yılgiz Abdurrahmanlı, Dünya TV.